eğlenceler edir her şeyin en güzelini. Sizlere gülüşüp baş ederiz biz. Sizin karşınızda komedi kana. Edire gayrı komedi kana. Sponsorumuz Predo məhsullarıdır. Predo məhsulları həqiqətən də çox keyfiyyətlidir. Keyfiyyətli olması ilə yanaşı bir o qədər də sərfəlidir. Hələ bir özəlliyi də var ki, lap möhtəşəm. Sadəcə zəng edirsiniz və ya mesaj yazırsınız, düz qapınıza qədər ödənişsiz şəkildə çatdırılır. Yuyucu tozları, qabyan şampunları, gelləri, uşaq şampunları, maye sabunları, nəm salfetləri, hamının bilib istifadə etdiyi o məşhur əmici yumuşaq uşaq bezləri. Bu məhsulların keyfiyyəti ilə yaxından tanış olun. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quix əşyalarıdır. Quix əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisayt mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quix-in şirə çəkəni, ət çəkəni, kofe üydən aparatı, mikseri, feni, toz soranı, blender və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cihizdir. Quix əşyaları, evimin əşyaları. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Uşaq sahibi olmaq istəyən ailələrə şad xəbərimiz var. Türkiyədən xüsusi olaraq dəvət olunmuş məşhur həkim professor doktor Cihangir Mutlu Ercan Liv Bona Dea Hospital Sonsuzluq Mərkəzində riskli hamiləliklər, ginekoloji əməliyyatlar, sonsuzluğun müalicəsi, yumurta dondurma, embriyon dondurma, polikistik over, ginekoloji xəstəliklər, uşaqlıq yolunun əməliyyatı, azoospermiya, endoskopik cərrahiyə, yumurtalıq kistaları, qadınlarda fertilliyin qorunması və bu prosedurları həyata keçirir. Sponsorumuz Şəxsi Avto Ehtiyat hissəsi mağazalarıdır. Şəxsi Avto Ehtiyat hissələrinin sayca 18-ci mağazası olan Çobanzadə filialı artıq xidmətinizdədir. Şəxsinin bu yeni filialı digər mağazalarda olduğu kimi Almanya, Amerika, Yaponiya və Koreya avtomobil ehtiyat hissələrinin satışını həyata keçirir. Həmçinin sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Yeni mağaza Bəkir Çobanzadə küçəsi 19 ünvanında yerləşir. Şəxsi, illərin təcrübəsi. Biraz sevinək. Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamıram hər biriniz. Eyni saatdə Xəzər televiziyasında Komedi Xana səhnəsində hər birinizi xoş gördük. Ötən buraxılışa demişdi ki, gələn dəfə bir-birindən gözəl səhnəcilər hazırlayacaq və belə də olacaq. Mən bunu həmişə vurğuluyuram və yenə də deyirəm ki, səhnəcilərimizin daha da mükəmməl alınması, daha da gülməli alınması sizin alqışlarınızdan və gülməyinizdən asılıdır. Ona görə alqışlamağa görə, gülməyə görə heç kim sizləri cəzalandırmayacaq. Bir gürültülü alqışlar gəlsin bir daha. Və əziz dostlar, çox uzatmıram. Elə istəyirəm ilk səhnəcimizə keçid alım. İlk səhnəcimiz belə adlanır. Bununla bağlı belə səhnəcilərimiz olub, amma bir də fərqli səhnəci olacaq. Nyanka səhnəsi, Komedi Xana səhnəsində. Görək nələr baş verir. Artıq gülənlər var burada, bilməm niyə görə. Hə? Gəlsin Nyanka səhnəciyi. Gəlsin. Ofşun bu Nyanka mütləqdir də. Biz də evdə çox boşluqdur, bu Nyanka da gəlsin, eləmi? Nə ehtiyac var bu Nyankaya, mən bilmirəm. Pulumuz mu aşıf daşır? Yığıb yığışdıra bilmirəm mi, neyini bu Nyankanı, mən bilmədim hələ. Ofşun. Möhsüm, yenə deyinir səni. Biri kalyaskada, biri yolda. Hə, mənə kömək olmalıdır ya, yox. Nyanka gəlsin, cümsə uşağın birinə baxsın da, mənə kömək olsun. Ana sormasın, az o vaxtı anaların. Şuan biri beldə, biri bətində, biri qucaqda, biri sağ əldə, biri sol əldə. Səhər pambıqda, günorta bazarlıqda, axşam ərin qulluğunda. Ana sormasın, ha analar. Nə qarırsınız ki siz?
Ne yapıyorsunuz? Üzerinizi kaptırın diye. Ne bir tane uşaktı da. Bütün koydun oraya, bütün koydun oraya. Müslüm, o sen diyen analar seher tezden nehre yağı yiyirdi. Daha bizim kimi şokolat yağı yemirdi. Niyanka tutmak lazımdı, vacibdi. Koy Niyanka gelsin, kömek eylesin. Beni gemişimin gücümün dalıyacağı. Başlasam sen mamana denen de, o nazlı kazdı. Mamana denen ki gelsin baksın da, işten gelene kimi gelsin baksın, sonra yine de çıksın gelsin işine gücüne de. O mama. Demişem de, demişem. Demişem. Hı. Deyir, mən səhərlər üzgüçülüyə gedirəm. Vay, dedem var. Vay, dedem. Bir sən de üzməsə yaşayamır. Maman yaşayamır. Hı, yok. Spagadır maman. İlan balığıdır. Kütümdür. Səkiz baş balıqdır. Görsün baksın da nənəsidir. Nənə nə lazımdır? Nənə bir müddətdən sonra nə lazımdır? Uşağa bakma. Görsün baksın da. Çıxmalı da axı məndən. Möhsündən çıxmalı da axı bu. Dağıdın Möhsünün pulunu. Ne kadar danışır, ne kadar deyilir. Danışır. Nəsə verəsən bizə yemək, yoxsa yox? Vereyim, acılığım var. İştahım kistim. Beni danıştırma sen canın. İstem. Niyanka geldi. Cedirem ben kalmayayım, ben de tarasıram. Yaş geldi. Sen çık, Niyanka da geldi dostum, ben evden onu karşılayayım. Çıkart gele, işimiz var, cücümüz var. Geldi mi abi şofür? Niyanka da ne yapı? Tezahip o çıkıp. Niyanka ne? Ne ihtiyaç var mı Niyanka? Baba ana kimi seninle işe baksın. Taze mod şu Niyanka niye bu şoför arada kaldı? Niyanka niye? Yaxşı bu Vietnam'dan zaten bu Niyanka taze sipariş edirlər ha. Ondan yoxdur. Neyse bir çıxaq. Gəlin, hoş gəlmişsiniz, gəlin. Hadi mən getdim Niyanka ilə özün danış, özün çıxır. Yaxşı, yaxşı, get, get, sağ salamat, get. Ay Möhsüm. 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 Niyanka deyir sabahınız xeyir. Sabahınız xeyir deyir. Ay Möhsüm. Deyir sabahınız xeyir. Dünyanın işine bak ya. Sabahınız da xeyir. Sabahınız da xeyir. Mənə bax, şey, uşağa bu Niyankalıq eləyəcək, bu baxacaq. Bəli, bəli. Yaxşı laylayınız olar sizin. Uşaq da rahat yatar. Möhsüm, sən işə getmirdin? Gedirik, gedirik. Ha, dur da, dur, çıx sən. Durdum, dur, mən getdim, dur, sağ olun. Sağ olun, mən getdim. Sən çıx biz də Niyanka ilə rahat söhbət eləyək. Hə, hə, yaxşı, xuda hafiziniz. Bir şey soruşmaq istəyirəm. Buyur, buyur, buyur. Bəli, buyur. Sizin uşağınız allergiyalı deyil ki. Nəyə görə? Yəni, nəyə görə soruşuram, mən ətir vururam. Əgər allergiyası varsa, ətir vurmuyum. Yox, bu ətir yaxşıdır. Dəymə bu ətirə. İşin olmasın bu ətirə. Möhsüm, sən getmirdin işə, dur da. Yox, şeydə, maşını qızdırsın, gəldik də. Maşını qızdırsın, gedək də. Soyuq, soyuq gedək, başımızı oynatsaq. Bir sual da olar verim. Yəni, işimə görə. Əlbəttə olar. Uşaq kaprizli uşaqdır, yoxsa sakitdir? Yox, mənim kimi şirindir. Möhsüm. Şəndir. Bir də pul dağıdandır. Uşaq. Bəli, bəli. 10 maç verib yoxa çıxardır. Gedir baxçada, qızları yığır başına, balaca olur. Həsinə, həm, şunun qışdan, birin qışdan, mən də pul dağıdanam. Möhsüm, maşın yandı, kül oldu, ye, dur da, day. Hə, biz duraq, yavaş-yavaş. Hə, biz gedəyin. Uşaqın da... Get, sağ-salamat. Sağ olun.
Sağ ol. Sağ ol, sağ ol. Eləşin xanım, eləş, xoş gəlin. Narahat olmayın, biz danışaq. Mən sualları verim, əsas rahat indi danışaq. Bəli, bəli. Bir dənə mənə deyin ki, mən uşağa necə baxacam? Saat 6-ya qədər, siz işdən gələnə qədər, yoxsa gecə qalmaq şərti ilə? Gecə qalmaq şərti ilə. Çünki uşaq narahat yatandır. Hə, onun üçün gecə mütləqdir. Nəsim, sən çıxmamışdın? Bir yemək ver, yeyək gedək də. Nə yemək? Bayaqları soruşuram, açsan deyirsən, yox, istəmirəm. Qoydun qabağıma yemədim. Yaxşı, otur, gətirirəm yemək. Xanım, iki dəqiqə mənə zəhmət olsa, vaxt verərsin. Gəl. Belə adınızı bilmək olar? Zülfiyə. Zülfiyə. Bilirsiniz, Zülfiyə xanım, bu uşağa yenə deyirəm, baxmaq mütləqdir. Aha. Əsasən də gecələr, çünki narahat yatandır bu. Məsim, neçə dənə yumurta vırım? 14 dənə. Narahat yatandır, amma bunun yatması üçün niyanka mütləq. Axtarırdım, axtarırdım, deyirəm. Niyanka, niyanka, tapdıq. Laf yaxşı. Mən sizə bir sirr açım. Buyur, buyur. Yumurtanın 4 dənə də ləvə. Mən ümumiyyətlə, çox yaxşı baxıram uşağa. Əlim o qədər yüngüldü ki... Sən canım, bir də təzdən danış. Yəni, əlim deyirəm, çox yüngüldü. Mən uşağı qucağıma götürürəm, elə bir az yırğalayıram, sığallayıram. Ayda. Başını sinəmə qoydu. Vay, dədəm, vay. Dərhal yuxuya gedir. Ayda. İnanırsan, mən dərmanla yatıram. Bax, mən nara, bax, hər cür yastığı dinəmişim. Mən simfonda simfonu qatmışıq, mən bilmirsiniz. Hər cür şey, qu quşu, tök quşu, ördək quşu. Bax, hər bir tükdən istifadə elədir, yata bilmirəm. Amma bir yöntəmin tapacaq ki, bunu nətər yataq. Çünki biz də insanıq, biz də rahat yatmalıyıq. Mən... Gəl, özüm yemək bir yer. Ged, işə gecikirsən. Nuş olsun. Vay, evin tikilsin. Buna təvəqişi yumurtası qırmışsan. Onda dədimədün. Yeməyi tez çıx, gözləyirlər sən işdə. Biz keçək, bəlkə başqa otaqda danışaq. Necə istəyirsiniz? Gəlin. Mən görə, rahat söyləyiniz, yenə mən gedərəm. Sən yiy burada, biz keçək qırmışsan, rahat söhbətimizi eləyək. Yox, rahat söhbətimizi. Nə ətirdi bu? Ayşılıq. Axırı ki, səndən xeyir gördüm. Bir də bir şey soruşum sizdən. İndi onlar da siz işdə olarsınız. Birdən uşaq özünü narahat hiss eləyər. Bəli, bəli. Mən sizə zəyin vurum, yoxsa yoldaşınıza? Yazın mənim nömrəmin. Yazın 968-0050. Yazın ora, gəlsin, nə lazımdır? Məsim, sən çıxmamışdın. Yox, əhqamı yenidim, işimdə. Deyirəm ki, sən işdə olmuyorsan, mən də işdə olacaq. Bu sağa zəng eləyəndə səni narahat eləməz. Sağa zəng eləyəsə səni narahat eləyir, amma mənə xoşdur. Heç kimi də narahat zad eləmir, sən narahat olma. İşdə gözləyirlər səni, ay Məsim, çıx da. Yaxşı, şofir gəlsin, çıxayıq da yaxşı. Orada olmuşam lan. Sabahınız xeyir olsun, bacı necəsiniz? Hər vaxt duz xeyir, yaxşıyıq, sağ ol. Mənə bax, şef. Hala benzin bakda yarıya düşdü, gəlmirsən. 40 dəqiqə qızdırıram onu, düş gedək də. Bu qaqaşın niyankasıdır. Elə dediyi onunla bir tanışalaq. Mənim sürücümdür. Sabahınız xeyir olsun. Şəxsi sürücümdür. Ümumiyyətlə, mənim özümün bir fabrikim var. Meybir fabrikidir, qardaşlar meybir. İşi qurmuşam. İşi qurmuşam, meybirə Amerikaya vururuq. Dünyanın hazır. Şəhər, mən gəyəm maşını söndürüm, sən çətin işə gedəsən. Yox, gedirik. Yəni,
İşi görmüşük, her bir şeraitimiz var. Bize başımızın prikliçeniyası çatmır. Kardeş, maşınız adı söndürmeyin. Mövsüm müəllim bu saniye evden çıxır. Bir tane çay çek. Bir tane çay çek. Yaşıdır da sürücü gelip bir tane çay çek. Ne çay ye? Ne çay? Yemeği dedin koydum qabağıma yemeği dedin. İndi çay yeridi. Dur Mövsüm dur. Dur Yankayla söhbətimizi eləyək rahat. Mənə bak şey. Aman vermirik. Mən sənə deyim sən indən belə yəqin ABD evə gələrsən. Mən çövdə yox. Mən çöl yemeği mənim mədəmi xarab elədi. Gələcək, evə gələcək, bir uşaqla maraqlanacaq. Görək, ümumiyyətlə, özümüz nə eləmək istəyirik? Gələcəyə doğru addımlar. Görək, axırımız hara getir. Bacı, sən ABD biraz çox elə, mən də gələcəm ABD. Nə bilim? Dik edin də yavaş, yavaş yenə də danıq. Belə nyanka oldu, mən uşaq istəmədim. Yavaş, yavaş gedək biz də. Gedən, şef, gedək. Nə bilim? Şef. Əl öpsət mənim zəng eləyir. Hə, o sənim üçün əl öpsətdir. Mənim üçün eləcə əl öpsətdir. Bəli, əl öpsət. Mənim köməkçimdir. Sol əlimdir. Bəli. Bəli, neçə milyon köçürüm oldu? 10 milyon. 10 milyon. Orada 10 milyon varsa mənim zatıma lənədə ona verir. Danışırdım. Bəli. Amma deyirəm, özümüzə bir hədiyə mütləqdir. Mütləqdir. Özümüzə bir hədiyə deyirəm, bəlkə bir İtaliya yayamı, İspaniya yayamı, aralara sən yayamı, bir gedəyin. Yox, ailəvi. Həyat yoldaşım olacaq, uşaq olacaq, nyonka olacaq birdən. Pasportunuz varmı? Bəli, var. Şef, mənə vurdun şey. Yox. Var, niyə kanda pasportu var, gələcək, oldu. Yəni deyirəm, pul çoxdur xaçlamaq yer axtardı. Mövsüm, bu söhbətləri işlə eləyərsən, çıx! Yox, hadim, gedək biz, yenə gedək. Xeyrini gördüm sənin. Mən şimdə bura gəlin, bir dəqiqə üzr istəyirəm. Çox üzr istəyirəm, xanım, çox üzr istəyirik. Abada, gəldim ki, gəl. Deməli, ola bilsin ki, indi nyankadır, danışmışıq, yaxşıdır, maraqlıdır, gözə gəlimlidir, uşaq cəhətdən. Sözümün canıdır, evə kamera qoyuruq. Mütləq. Çünki nyankalar var ki, uşağın başına oynasınlar. Kamerayla nəzarət eləmək lazımdır. Eşdim mən, hər otağa bir dənə kamera. Şox, bir dənə kamera. Yaz ora, hər otağa bir dənə kamera. Hər otağa bir dənə kamera. Nyankanın otağına 4 dənə kamera. Anne! İşlə nəzarət eləməyə. Bir dənə yuxarıdan drone. Drone. Anca nyanka otağına fırlansın. Anca orada fırlansıcaksın. Mənə bax. Mənə bax, şef. Otaqda o heyvanlara bax sənə. Onu ləğb elə evindən. Neysə o şirənin həyatın. Evində ceyran gətirəksən. Nəsə, kameraları zədləri qoşursan, nyankan qiyməti necə danışmışsınız? Mövsüm, kamera zəd lazımdır. Mən istəmədim. Baxıcı evə nyanka, heç istəmirəm. Öz uşağımı özüm baxacağım. Diyanda, bacı da sən də bizi gördün, diyanda. Nədir, mənim maaşından kəsün, verin qoqası işləsin. Mən ölmüşəm. Ölüb bu. Mən də 10 milyondan danışıram. Orada 10 milyon varsa, mən zatıma ləyinəm. Bir aydır, bir maddi. Neynirik kamera? Kamera lazım deyil, Mövsüm. İstəmədim. Mən nyanka istəmirəm. Xanım, xanım, çox üzr istəyirəm. Sizin vaxtınızı aldıq. Bizə nyanka lazım olmadı. Elə öz uşağımı özüm baxaram. Necə lazım olmadı, xanım? Axı danışmışdıq. Mənim vaxtımı aldınız, gəlmişəm. Bunu əvvəldən deyərdiniz. Rasxot çox çıxdı, xanım. Kamera falan, ora, bura uşaq lazım deyil. Bu yersiz rasxotlardır. Elə öz uşağımı özüm baxaram. O vaxtı analarımız uşaqlarına necə baxıb? 10 dənə, 12 dənə uşaqlara. Nədir, mən 2 dənə uşağa baxa bilməyəcəm? Narahat olmayın. Özüm baxacaq. Anaların öz soxursa, ne söhbətə? Deyən daha bazıda. Yaxşı gəlin, mən nəyəkana aparım, öptürüm daha şey apar. Yaxşı dördü, aparım. Bir sözüm, bir sözüm. Katibəli təcrübəniz varmı? Yox, mən nyankayam. Nyankada, şey, aləmi qatma. Gəlin, mən dədə. Sağ olun, üzrünü sayın. Üç tərəf çaxdı. Birinci kursda oxuyur, amma nyankaya ehtiyac var. Heyf! Mövsüm. Bayaqlar dedin, ucuna gələcək. Nə pişirim yeməyə? Hədə, iştah qoydun adamda. Mövsüm! Ay kişi,
neçə gündür mən yata bilmirəm. Niyə? Uşaq altını istadır, nə özü yatır, nə məni qoyur yatmağa. Arva, bu gündən sənin canın qutardı. Bax, Fredo baby, keçirsən buna, bu bezdən sonra uşağın altı olur qupquru. Uşaq tənizə yatır, maşar maşar. Əla, bunu al gətir də. Ver bura. Gedim, uşaq da yatsın, mən də rahat yatım. Gecən xeyrə. Mənə bax, deyirəm, bu gətirdiyim mal keyfiyyətlidir. Bizim bu malın keyfiyyətinə söhbət yoxdur. Aha. Mən Relmar qrupun əməkdaşıyam. Şəhərdə gördüyünüz nə qədər yaxşı bina var ha. Onların qapıların, pəncərlərin hamısını biz quraşdırırıq. Bir qram səs eləmir. Aha. Cam balkon, giotin, hebeşebe. Bunlar deyəsən ciddi şirkətdir, nəsə buna fırladamayacağım. Yenə öbürlər gəlirdi, deyirdim ki, bəyənmirəm. Çıxırlar, gedirdilər, mal da qalırdı məndə. Nə eləməliyim, pəncərəni nə eləyim? Heç nə, quraşdır, görüm nə fikirləşirəm. Baş üstə. Slavyanka suları komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Çünki Gədəbəydəki təbii bulaqlardan yığılan Slavyanka suları minerallarla zəngin tərkibi səbəbi ilə sizi gümrah tutur. Digər sulardan fərqli olaraq Slavyankanın mineral tərkibi qorunub saxlanılır. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir ölkəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Olmaz ə, belə ə, deyəcəm ə, deyəcəm mən. Ne boş-boşda gəlirik, gedirik, gəlirik, gedirik. Olmaz belə. Nə oldu, gəlmiş. Dirijor gəlib? Gəlir, ha? Gəlir hələ, gəlir. Soxma ağzıma. Dirijor gəlməyib. Məsə, demək, bu səndən qabaq gəldi, nə olub, deyən da. Dirijor hələ gəlməyib. İnanırsan, gəlməsə yaxşıdır. Dirijor gəlsin, bir... Mənə xeyir yoxdur, bu tərəfdən lazımdır. Bax, bu keçən dəfə saksofon girdi, qanırdı, cırdı. Çıx bu tərəfə. Dirijor gəldi, sözümüzü deməliyik. Deməliyik. Bildim də, gələn kimi dirijor susursunuz, danışın. Dərdinizi deyin, bax, mənim neçə idi, bax, bu trombon nədir? Verib, ay qardaş, mənim qanımda trombon belə gəlir, xəbəriniz var. Ürəyim işləmir, hey, mənim. Bu saksofon mənə xoşdur. Saksofon mənə xoşdur. Xoşdur. Həmə bu dənə qrup yaradır. Gedir, orada-burada nə bənd, nal bənd, belə qrup yaradır. Mən heç bir bənd yarada bilmir. Sənin özün bəndin yoxdur, girəsən bəndə. Yoxdur. Son gəlsin. Qərdəş, mənim ciyərim dağılıb. Mən bununla bazaram bilirəm, qərdəş. Ağ ciyər yoxdur. İşləmək olmur da, qazanmaq olmur da pulda. Nə eləyim? Danışıcıyam, ey danışıcıyam. Ciblərim bomboşdur. Bu gedişlə ərim mənə boşayacaq. Mən danışa bilmirəm. Sən narahat olma. Necə ya narahat olmuyor? Ümumiyyətlə deyirəm, narahat olma. Ooo, gücdü ki bu. Sizə nə var? Heç olmasa sözü üzə deyə bilirsiniz. Mən üzə də deyə bilmirəm. Gərək keçsin, dayansın bu tərəfdə. Sən biraz bakaboy danışdı, ay bacı da bakaboy, böyle ölürsə də. Gəlsin sözü üzə deyə bilirsiniz. Gəlsin, 30 ildir, buna bak. Buna bak. Ha, belə alət ola. Salam, salam, hazırsınız? Geçiyorum, geçiyorum. Tak, deməli, harada qalmışdıq? Hazır olun. Axırıncı bizim əsərimiz Hərmətli Tarkovskiydi. Hərmətli Dirijor, biz sözümüzü demək istəyirik. Bəli, biz sözümüzü demək istəyirik. Dərin sözü. Tamam, məşkdən sonra deyərsiniz. Yo, indi. Bir dəqiq üstəm, Dirijor, hər dəfə desəm məşkdən sonra biz elə hal azalsan, danışmaq halımız olun. Bunu piliyəndən sonra danışmaq olur. Qoy dərdimizi deyək, qardaş. Ondan sonra çubuğu yerlə də. Necə başa düşmədin? Köklər var. Tamam, təkliflərə açıqam, buyurun. Bilmirəm, neyinə bəzdirsən? Mən bu orkestrdən çıxmaq istəyirəm. Nən ki, mən bu... Səndə nə dalət? Şey, turbo. Turbo. Bunda turbo. Məndə saksafon. Biz çıxmaq istəyirik. Biz çıxmaq istəyirik. Biz istəmirik. Bəli. Heç filmizdə ciyər qalmıyır. Bəli. Bu adam əlavə bir dənə ciyər qoydurub özünə. Zapaz ciyər. Öz ciyəri xərəb edir. Öz ciyəri çoxdan dağıdır. Alın burda, alın burda, qərdiş, alın burda. Mən bundan evdə məşq edə bilmirəm. Mən bir dəqiqədə qalıram. Bundan məşq edəndə... Cəmaat deyir ki, Binəqədiyə gəmi gəlib. Başa küsürsünüz mənə? Başa küsürəm. Alın. Qərdiş, bir dəqiqə deyəm. Bu alətlə mən dolana bilmirəm. Dolana bilmir. Bu qaz turbası cüzəldənlər var, ha. Bunlar məndən çox qazandır, ey qərdiş, qurban olum. Bir şey, bu gül kimi işləyirdim də, mənim gül kimi sənətim var idi da. Nəyə deyirsən sənətim? Qaz pulu yığam.
Gedirdim, bir-bir kapılardan pul yığırdım. Alın burada kardeş, alın burada. Ben istemiyorum. Siz ne tanışırsınız siz? Çıxıram ben siz işte. Siz niye musiqini ayaklar altına atın ben siz? Niye? Mene bak. Yürüyün lan, benim dermanım haradadı. Haradadı ben dermanım? Bir dakika, bu dermanı verin, bu dermanı. 30 yıldır derman de, bir tane derman atmayın. Bir haberiniz var. Siz ne tanışırsınız? Siz ne tanışırsınız? Turba. Mən simfoniya dinləyəndə turbanın səsini orada avizəsini axtarıram ki, onun səsini eşitdim. O simfoniyanın, orkestrin vuran ürəyidir, sizə danışırsınız. Ay, elə ki, tələ vuran. Bir dən üzr istəyirəm. Bu turbadır. Ha? Turba canıyanlar bundan çox pul qazanır. Hələ, mən də... Nə danışıram? Tak yerə, tak yerə, tak yerinə. Mən də onu deyirəm də. Mən xaricə, mən xaricə, mən də ərzəm üstə qol çək. Heç sən, bəsdir, bir çubuğa sarımısın, sən bizə xəbərin var. Hər şeyin təri var da. Məni saxlamısan burada, bax, tüp deyirsən ki, pilə-pilə. Ay, inanırsan, mən buna neçə ildir pilləm, bir matın yəsi dövrəmi. Başqa pilyənlər də var da. Aa, başqalar pilyə-pilyə bizə milyonçu olub, ey. Bir dənə məni pilyən göstər ki, sizdən çox pul qazansın. Çöpçülə! Canım üçün məndən çox nəfəs verilir. Aa, mən buna pülüyürəm, o buruna pülür, buruna. Siz nələri bulursunuz? Bir dənə pülüyür, mən bir ay pülədiyim, aldığım maaşı, onlar bir dənə püləməyini alırlar, ey, bəs deyə. Siz nələr danışırsınız? Bu nə lazımdır? Bana nə ilə mən bunu? Siz nə danışırsınız? O, siz bilirsiniz bu nədir? Nədir bu? Trombon! Ürəyin, ürəyin damarlarının genişləməsi deməkdir, qidası deməkdir. Trombon. Ürəyin ritmi deməkdir. Trombon. Bəli, trombon. Trombon ürəyin yaşama ritmini təmizləmə deməkdir. Siz nə danışırsınız? Mənim bu dərmanı haradadır mənim. Bu! Mən kardiyologam bə ya. Aşı, bir dənə səncəm, bundan çıxan səncəm. Vay, vay, vay. Bu ürək yox, mən də mədə bağırsaq deyə bu ya. Bundan çıxan səncəm. Alın bu, dəmə. Ha? Ələ bir şey, bəhk yeyib işimiz amma. Ayıb olsun. Sizə ayıb olsun, siz necə... Canım üçün, mən bununla evdə məşq eləmə, bax. Belə ki, bu arvaq durur pəncərələri açır. Pəncərələri nə açır? Ha? Pəncərələri. Nə bilir? Alın bu, qardaş, alın bu. Sən xəbərin var, fil səsi çıxardırsan orada. Ola bilməm, mən bu hər dəfə bizi eşqdən tərifləyə qalıq bunu. Mən bax, mən gedirəm. Mən gedirəm. Görürsünüz, necə gözəl səsi var. Siz bilirsiniz ki, Adolf Sachs 1842-ci ildə saksafon icad eləyəndə bir ay ağlamışdı. Nə danışdım? Ay, 100 ildə amamız ağlayır axı bizi. Hala, gel yeri, hala. Ay, dirijor müəllim. Xamis müəllim, arzuma çatdın. Nə arzuma? Gör bu fleyta mənim ağzımın əkinə qoyub. Ya, sən gəldə, sən ağzı belə idi də. Yox, mənim ağzım bu tərəfə əyriydi, indi bu tərəfə əyilib. Fleytadan. Mənə bax, bazı, məncə sən keç zurnaya yavaş-yavaş. Zurna onu düzəldər bəlkə də. Çalışdım, ey qardaşım. Belə alınmır, belə də damağımı cızır. Siz nədə? Mən ölçü qədə bilmirəm, ey. Oğlumun 35 yaşı var. Kimin qapısını döyürəm? Qızın ata-anası baxır üzümə deyir, bizə baxıb nə ağzı əyirsən? Mən onlara başa sala bilmirəm ki, fleyta mənim ağzım əyib, mənim ağzım əyri döyür. Siz heç düzgün yanaşmırsınız. Heç düzgün yanaşmırsınız. Mən də danışacağım. Bu əyri ağızdan necə düzgün yanaşım, hə? Mən düzgün yanaşmaq üçün özüm əyri deyəm qalıyam. Diqqətlə dinləyin məni. Fleyta, ver mənə bunu. Fleyta, insanın... Hüceyrəsini hamarlaşdırır. Fleyta, insanın ruhunu hamarlaşdırır. Bu da hər şey hamaraşda, hamaraşda gedir. Sən sanırsa qoyun, mən sözümü deyim, sənə danışır! Ürək dərmanı hanı mənim! Siz danışmışsınız, sözümü deyin, ürək dərmanı. Sözümü deyin, yalanla artist eləmə bilər. Çalışka! Keç bana zəhləm. Sözümü deyin, hə? Sənə mən zəhləm gedir. İşləmək istəmirik də. Sən qalqdın bazan bilək. Ay, fıstıq baş. Biz sənə işləmək istəmirik. Ciyər yox deyə səsi çıxardan bilə bilə. Neyini? Alın burda. Son üzrə fleyta. İnsanın üzündəki qırışları hamarlaşdırır. Bu tərəfini hamarlaşdırır, bu tərəfi... Buram hamarlaşır, buram vuruşur. Ala, görsən bilə. Bazı sən tez-tez dəyiş onun yerlərini, tez-tez. Sol, sağ, sol, sağ. Hörməti dirijor. Sən də qızım, sən də. Bəli, bəli. Sən heç olmasa eləmə. Mənim ərzəmə qol çəkin, mən çıxıcıyam. Niyə? Çıxıcıyam, çıxacam, pul qazana bilmirəm də, ciblərim bomboşdur. Sikanlar oynayır, hamı pul qazanır məndən başqa. Ərim mənə boşayacaq, Sən yenə deyirəm, ondan narahat olma.
Sonra siz beni alansınız. Ben... Ondan narahat olma. Bu Cavanşiri tanıyorsunuz da. Tanıyorum. Onun ansamblında o rolikte skripkaçı kız var ya. Tanıyorsunuz onu. Yok tanımam. Demek ki giyinir skripkasını. O rolikini götürür eline. Skripkasını götürür. Skripkanı giyinir geçeyim. Sen sor besmez Alina. Skripkanı giyinir. Rolikini çalır ha. Demek ki bu Cavanşiri tanıyorsunuz da. Ben hepsiz danışıyorum. Skripkaçısını tanıyorsunuz onu. Rolik'i giyinir ayağına, skripkasını götürür. Restoranın başından girir. Bu başından çıkanda ciblər uca dolu. Ben de elə sənət deyirsiniz, ciblərim bomboşdu. Siz ayıbdır, siz nələr... Sonra o skripkaçı Səlimi tanıyorsunuz da. Tanıyorum. Onun adı skripkaçıdır. Özü muğanidir oca. Harada bakırsan, nosa. Ama mən ciblərim boşdur. Yəni deyirəm, mənim ərim məni boşasa, mən alacaqsın. Sen narahat olma, donla. Siz neler danışırsınız? Sen imkan olsa onu kır. Siz böyle sene sana getirdiniz. Benim yerim yok ama. Ya niye bu seneti bu kadar uzlaştırdı? Siz akı niye akı skripka restoranlarda hala bir bulmadı? Ya. Dermanım al beni. Dermanım. Verin bunu da alırım. Verin de bunu da. Gel otur, gel otur, gel sakla. Aralasın, aralasın. Bir tane aralasın, otur, otur. Tamam, dega. Gel otur, bela dur. Yazık. Bela dur, bela dur, bela dur. Tabuttu bu. Yavaş ol. Beni tutunun kaçar, yavaş ol. Tamam, Robin Hood kasımları okunu. Bundan çömeliğim var, çömeliğim var. Benim değerli musikçiyim. Hoş gelmişsin. Necesin, nece geldin? Hoş geldin, benim. Her zaman kol çekim var işten çıkıyor. Ne şey yani her zaman kol çekim var? Böyle bir çamurlu taş yapıyorum ben. Başa düşmedin? Kemezen canı. Başa düşmedin. Ayağın ne var? Ne balkona sığır. Ne eve sığır. Ne kuhnuya sığır. Ne lifte sığır. Ben bunu taşımaktan benim belimde 12 tane grije var yani. Ne dedim ben grije iştiriyorum. Ya eve iştiriyorum, ne iştiriyorum? Çok haşe lan buna kol çekim çıkmıyor. Siz ne danışırsınız? Siz ne danışırsınız? Başta. Kontrabas, siz orkestr mi olar? Siz ne danışırsınız? Orkestr diyene kontrabas ya da düşür. Kontrabas diyene de orkestr ya da yalan düşür. Yalan sözü bana. Siz ne danışırsınız? Ben, benim de kaynatamın yanında kontrabas diyene de onun başına daş düşür. Ne böyle dur abla? Bana bak, benden hündürdü. Bana bak, bana bak. Benden hündürdü. Hesabı olan da bir söz ediyen bana. Ayıp ki. Adam özüne böyle söz demez ama. Kimizin canı? Ne istiyorsan, ne istiyorsan? Sen bundan balacasın ha? Görürsen ki balacayım da. Papaya benden salam dene. Eliş salam. Ay, siz hiç narahat olmayın ha. Ben Cavanşir müəllimə diyeceğim, o sizi öz grupuna götürecek. Ne işimiz var burada? Gidip pul kazanaq da. Cibizde şişanlar oynuyoruz. Ağlığın özü yer etmezsen, sen ki bu boyda değerində cüyelip belə gedirsən, cüyelip belə gelsin. Bunu ben hara taşıyım? Aa, ne var ya bunu ifa eləmək? Ne maş... İnandırım sana ki, ne taksiye yerleşir, ne metroya yerleşir, ne katara yerleşir, ne avtobusa yerleşir. Özüm maşından gedirəm, bunu da ayrıca evakuator tuturam. Ne? Evakuator tuturam, evakuator. Evakuator? Evakuator tuturam. Ben ne sefer denle gürle gördüm çabuk ki evakuatorunuzda getmişsiniz. Ay so, ne sefer, ne sefer oldu. Özüm bunu ne yapıp etmişsin, ne böğütte bu. Buna, bu boyda bunu böğütüp böyle şeyle zaftarı yapayım. Bu boyda cendetten çıkan sesler var bir tane. Buna bak sen can. Bir tane, bir tane. Çok haşem, saçırıyorsun, çok haşem. Buna bak, buna bak, buna bak. Bravo. Kesen hava açılışa çağırırlar. Açılışa çağırırlar. Siz getirin içeri. Ben de bunu şeyde, koridorda bunu köşeme istiyorum. Foyede. Foyede. Öyle bir tane bir eledim. Abi eled... eledim. Müdüriyet kağıdıma dedi ki, kandrabazım burada kalsın, özüm size 5 dakika fayda atın. Ben sana diyorum kardeş, mının incesi de orada. Da bilmiyorum niye dedi onu ha. Ya bu konkret bana bildiğin güçtü. Ona göre de karşı yerim, benim imzamı çek, ben sıkıram işten kardeş. Böyle şey olmaz iyi. Olmaz. Merhaba, papa koyup senin kantarabasa ha. Ne koyup? Papa. Ne koyup? Papan koyup senin kantarabasa. Ben de o vakit atamı koydum. Ben atamı gınıram burada, atamı gınıram. Kimizin canı mehliye çıkmak olur buraya. Mehliye çıkan mehliyenin zaman zaman şu ağları kapıya zımbır ki evde rahmete giden var bu tabut sattı. Dururlar ki kömeyle sen, kömeyle sen. Olmur, konkret. Vay vay. Bir irbisti bir de sen belinde taşıyorsun. Baş soğur.
Bildiğin yani evime sıkışmışam. Çok haşirem. Ver bizi yola sal. Gede hürmettir. Ne oldu? Ne oldu orada? Nihayet! Nihayet bu benim yüreğimi açan güleriz bir insan gördüm. Benim azizim, benim değerli, en önemli musikçi sensin. Sen ulan sen bunu böyle koyarım başıma. Niye? Bu ne beladı salmışsın beni Hami? Gör ne dedi? Hami! Ha. Bu ne zulümdü ben? Hamis müellim. Bu nedir ben düğüsel olmuşum Hamis? Bu nedir? Sen Bruce Lee'nin künoları yedim o işte. Kardeş girerim ansambula. Bir tane vurdum. Düz dört saat otur gözle. Bir tane konser kurtarandı lan gittik eve. Ne pulu puldu, ne işi işti. Bu nedir? Bekarçılıkların ahırı kalmış neylemişim. Sizin aziz canınızın. Rayon yolunda obyektler yoktu, üzü yaya gitmir. Gidip orada milçeyi öldürürüm. Buram klienti başın üstünde, bank 50'de milçek gitti. Başka kız olmur. Geçen gün kardeş, girmişim restorana, gecikmişim de, böyle kaçıram. Gidim restorana, gel markesinin yanına. Klet mühendinden ki bu, sazı getirmişsen bu içinde canı. Dedim ben sazı için de öyle bir alet diye bu. Ahri girin maç çıkarttı verdi işte, nağarım canımın derdine. Gittim de pomidor yumurta eledim bu için. Arvat bunu bilmireye hara koysun. Arvat öyle bilir ki bu tavadır, kartof kızardı. Beni kurtarın bu beladan, ben hamis işlemek istemiyorum. Çok hoş tamam. Ediyorum, çok hoş ediyorum. Onun derdi çok azınacak. Yok, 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 çok hoş. Tarikasız orkestr olabilmez. Ensemble onsuz, kanatsız bir koşsuz. Sizden alışırsınız, benim yüreğim. Sen de kurtar benim yüreğim, benim yüreğim. Kaynanam kesinlikle pulağı pişireyim. Buna para koy pulağın üstüne. Öyle benim kapaktı. Biz de ne dedi? Hamis benim, biz toyları asırmak istedik. Beli. Biz toylarda okumak istedik. O 5 mahtar, 10 mahtar, 15 mahtar onlardan biz de götürmek istedik. Biz de pulu göğüde kapmak istedik. Kapa verir miyiz? Bundan kapa verir miyiz? Kapa verir miyiz? Yakşı. Yani o yakşı diyeyim ben neyini? Be buna bak. Yakşı. Toydan ağırım bundan ben. Yakşı. Boş yiyece yerim beni, boş yiyece bak yine de deyirəm, cimli sıçanlar oynuyor. Bu biz yine de ağrırız zəhləşe. Bu gedişlən benim ağzım bura çatır. Ya bazı sen onu öbürü tarafa ötün ağzın abrattı kayıtsın da. Kayıtmır, kayıtmır. Var ya. Yaxşı. Bitirdiniz. Bəli, mən çıxıram işte. Arıza, arıza. Demeli belə. Bəli. Demeli siz bu orkestr dağıdıb sadece toy musikçisi olmaq istəyirsiniz. Bəli. Ne ola? Demeli siz dirijorun çubuğundan olan işarəni yox. Hansısa toyda. İçkili, yeşəqarın bir kişinin 20'li işarəsindən musiqi çalmaq istəyirsiniz. Qurban olaram onu, bəli. Deməli siz, nə Üzeyir Hacıbəyov, nə Tofiq Quliyev, nə Fikrət Əmirov, nə Qaraqarayev musiqilərini yox. Sadəcə olaraq, gülüm gülüm, dəli balam, şipşirinin yeməli balam mahnılarını ifa etmək istəyirsiniz. Amma düşünün, siz 3 gün direktdə də qala bilərdiniz. Bir ömür, ya taşlarda da kala bilərdiniz. Seçim özünüzü, salamat kalın. Ne inirəm, mən ağzı əriyyat taşı. Ha, sən mən... Bunlar evdə qalan bilər, mən yaddaşa necə qalacam mən? Ha, ciyər dağlı be. Sizdə yenə internet mahnıca çala bilirsiniz. Bu inan, nə çalım ey məni? Nə qoçəli çalmaq olur, nə vağzalı çalmaq olur. Fısta fıs fısta, bu delimi təkərim bıraxın. Şimdi, bir ayda dartaq. Bir ayda dartaq görə nə olur? Ha, nə olacaq? Həmin orkestrdə, həmin dirijorunda nə ola bilər? Bir ayda güc verək. Şəhərin boşayacağı deyirəm məni, pul qazanmaq lazımdır. Gələcəm siz tərəfə. Bir day. Yani derim, gelişen bir şey yok diye bakıyorsun. Sen şöyle bir yana yaparsın. Siz ana var hep tartmak asandı. Zulüm bende diye bunu yata tartın ben. Burada amına bak hayat. Bizonsuz futbola bakırsa. Aa, soyuqda bizon olar. Aa, bizon 4 fəslinin 4-ündə olar. Bəh, bəh, bləh, daima. Göy bizon, güc məndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Bəh, bəh, bəh. Aa, bizondan içdim, əhvalım düzəldi. Mərcim.
Evet. Dünden beri senin gönderdiğin sonuçlara çalışıyorum inan. Evet hocam. Erkek faktör, yani male faktör, infertilite, sonsuzluk gibi gözüküyor. Kadına dair aslında bir problem olmadığı için erkeğe yöneleceğiz daha çok. Bu bağlamda seni eşinle beraber tekrar davet etmek istiyorum kliniğimize. Ama hocam problem bende değil de benim arkadaşımda. Enver yine yaptın yapacaksın. Dünden beri var ya şu an ben bunu Enver'e nasıl söyleyeceğim diye düşünüyordum. Tamam o zaman. Tamam o zaman deneyeceğiz. Bekliyorum Enver sonuçlarla beraber arkadaşlarım. Ve devam edelim aziz dostlar. Devam edelim. Kesinlikle gel sahneciğimize kesit alırız ama kesit almamıştan önce isteyerdim bir insanı salamlayayım. Aslında təqdimata ihtiyacı yoktu. Bizim fəxrimiz Azad Əsgərov. Hoş gelmişsiniz. Bir alkışlar gelsin. Hoş gelmişsiniz. Fəxr əlinizi çıxacağım. Hoş gelmişsiniz Azad müəllim. Bir şey vurgulamak istedim. O vaxtı bir uşağı vaxtı filmlere kolleksiya yığırdı da. Van Damme'ın filmlerinin, Rambo filmlerinin. O kasetlerin arasında Azad Əsgərovun da böyle bir çekili var idi. Düz deyirəm yoksa yok. Bəli. Bir zərbəsiyle bədxah konuşumuzu bax diz üstüne çöktürən Azad müəllim. Bax bugün burada eyləşir. Bir zərbəsiyle. Hoş oldu sizi görmək. Ve çalıştık ki yüzünüzde bir təbessüm yaradaq ve belə de o. Yaxşı da şey, elə mi? Tamam o zaman. Aziz dostlar, keçid alıp digər səhnəciyimizə və keçid almamış önce istəyərdim bir soruşum. Xanımlarda soruşmaq istəyirəm. Qıskanç xanımlar var mı burada? Əllərini qaldırsın. Maşallah. İlk dəfə ki boynuna aldılar, həqiqətən deyirəm. Ama başqa vaxt söhbət gəl, alanda deyirlər ki şeydir. Qıskanmıram, hörmət deyirəm, yalandan belə şeydir. Və davam edirik, digər səhnəciyimiz gəlir. Qıskanç. Hədilə var, hə? Dilavar, sən niyə mənim telefonumdan götürüb ora-bura zəng vurursan? Sığorta şirkətlərinə yığmısan? Yaxşı eləyirəm. Yaxşı eləyirəm. Nədən yaxşı eləyirsən? Sən məni niyə biabır eləyirsən orada-burada? Sən nə istəyirsən məndən? Sən boşanmaq istəyirsən, boşan da. Nə istəyirsən məndən? Ay qız, nə istəyirsən? Niyə yığmısan? Sığorta şirkətini yığıb, nə demirsən o qıza? Hə? Zəng vurmuşam, deyir ki, bəli Araz bəy. Hə. Hə, nə oladı? Sən nə demirsən ona? Mən də dedim Araz bəyin azarı olsun sənin xitəyibə. Ay qız, sən niyə belə eləyirsən, sən məni niyə biabır eləyirsən? Sığorta şirkətində, sığorta şirkətini yığıb, elə deyərlər. Ha, elə deyərlər, niyə məni biabır eləyirsən hər yerdə? Araz, məni güc yerinə qoyma, mən gücdə öləm. Bu sığorta şirkətidir sən, niyə deyir ki, həyatıma gəlsə sevinərəm. Ay, sığorta şirkətinin adıdır da, həyatım sığorta şirkətidir, mən neyiniyim, adını elə qoyublar da. Araz, məni güc yerinə qoyma, mən tupoy döyürəm sənin üçün. O sığorta şirkətidirsə, niyə deyir ki, neçənci ildənsiz? Neynir ilvi, bana nə ilə maraqlanır? Görsün, yaşın azdır, yaşın çoxdur. Dilavər. Ondan uyğun gəlirsən. Dilavər, o mənim ilmi soruşmur, o maşının ilini soruşur, sığorta şirkətidir. Mənim ilimdir, maşının ilidir, sən qutar da bu qədər qıskanlıq olmaz, ağır. Sən hər yerdə məni bir yabır eləmirsən. Nə istəyirsən məndən? Boşanmaq istəyirsən, deyiləm, boşanaq da. Boşanmayacaq. Zəng vurdu, o qıza nə demirsən, nə deməmsən, qız oturub öngür-öngür ağlayıb, o sığortadakı qız. Sonra zəng vurmuşam ona ki, yoldaşım da bilmir sənə belə deyib, bir dənə xanım tort alım, gəlim sizə verim, şirinliyi də yeyim, barışaq. O da deyir, mən yediyimi yedim. Yaxşı eləmişəm. Yaxşı eləmişəm. Sən şıq mənə zəng vurub o günləri, sən şıq deyir ki, saat 4-də gecə arvadın düşüb sənin maşını eşəliyir. Nə istəyirsən? Niyə işəlirsən? Nə axtarırdın orada? Nömrə! Nə nömrəsi? Araz, mən tupoy döyləm Araz, məni kiş yerinə qoyma. Sənin iki dənə nömrəm var, düzdürmü? Biri telefonun üstündə, o biri hanı? Maşında gizlədirsən ki, mən olmayanda düşəsən, gizlincə maşından danışasın. Bir dənə telefonum var, bir dənə telefon. İki dənə nömrə, ikisini də buna takıcam. Sənin izbatına mənim qolumun bir tərəf işləmir. Qarda qayda, ha? Sən nə istəyirsən, sən nə yapışmışsan, nə istəyirsən məndən, ha? Qutar da, əl çək məndən, ha? Mən iki günü bu qolumu tərmətə bilmirəm. İkisini də buna taxmışam, iki dənə nömrədə bir tənə telefon. Axşam qoyuram bunu, uzanıram, yatırım, görürüm 100%-dədir. Səhər duram, görürüm 10%-dir. Nədir, gir bütün günü girirsən ancaq o... Nəm, kimlə danışdım, nə bilim, WhatsApp-ı axtarsan, obrisini axtarsan. Telefonu da, kontakta bütün xanımlarda, hamısı o bütün qadınlara yazmışsan ki, düş blokun ağzına gəlləm gecə. Nə yazmışsan, ha? Nə yazmışsan, utanmışsan, ayıbdır, ha? Yaxşı eləyirəm.
yokluyordum da görüm kim düşecek, kim mesajıma cevap verir. Hadi la var, onlar hamısı benim iş yoldaşlarımdı. İşe gitmeyeceğim utanmam, yas işten çıktım. Kim dolandıracak uşaklar ha? Kim verecek de sonra alimenti kimden alacaksın? Kim sen yaşatacak ha işten çıksam? Dedi işte hiç kesin gözle bakamıyordum. Hamısı beni gördü, bir abur olmuştum. Bir de orada Suğra hala var, bizim çay verenimiz. O da gelip bana der ki, Araz benim. Bas, akşam yazmıştın düş blokun ağzına. Seher 5'e kadar orada olmuşam blokun ağzında. Niye gelmedin? Ben utandım, o arvadın gözüne baktım, utandım. Ha, Suğra hala. O aşağı düşüpse o hala olmaz, halaşık olan. Ay Dilavar. Dilavar, niye beni mahvediyorsun? Ay Dilavar, 73 yaş var onun. 73 yaşı var. Araz, onun 73 yaşı varsa demeli canında var da dik kalıp ki sırası düşüp. Ha indi o da bilmeden özünü yandırıp da indi o da insandır. Bilmeden yandırıp indi her yere düşe sonuçta. Sen öyle bir tane şerayet yaratmışsın ki. Ben indi işe giden o arvada direm bana çay getir. O da çay getirir böğründen hem şokolatlar, yüreğinden dolan şokolatlar yer. Deyirəm git kofi getir, kofi getirir benim adımın baş harfi kofinin üstünde. Arvadı zemiz iliştirmişsin bana. Narahat olma. Ben sabah gelip o arvadın başını el oynatacağım, öz adının baş harfi yadından çıkar. Buna bak. Hele sen öz ağrıfı baş var ya, tutar. Dilavar, beni mahvet eləmişsin Dilavar. Tutar, benim bedenimi yarısı işlemir. Qabaqdan gelmiş diyelim Araz. Atava da demişim, ana o da demişim. Koy gelsinler, görün bunun ahırı ne olacak. Benim? Lan yet kapını az. Eyb yok da Araz, ben seni ama sübut eləyəcəm, ben seni tutacağım, dayan. Gel ata, gelin. Gelin. Salam Kürəkən. Salam ay Kürək. Əsəbdən dilim şübdə. Ay Kürəkən. Ay yekü oğlansam bu nə də? Ay bir yola gedin. Ay bu siz niyə dolanmırsınız? Ay nədir problemdir? Nə də ay oğul? Saroşkalar bütləmir qızım. Hala sarıçka söhbəti döyürük, sarıçka söhbəti döyürük. Bu qədər qısqancılıq olmaz, sizin başınıza dönüm. Mənim başa düşün, mən çox bədbəxt bir gündəyəm, mənim halıma yanın. Bu adam məni başa düşün, qadında qısqancılıq olar, amma bu qədər olmaz. Bu qədər olmaz, akşam evə gəlirəm, akşamın xeyir dova. Sabahın xeyir dova. Söz deyirəm elə dava, nə edeyim mən? Bezmişəm da, nə edeyim mən? Ha, bunun əlinə boşanmaq istəyir, boşansın, mənim də canım qutarsın da. Ha, belə olmaz axı. Dişimi fırçalaya bilmirəm bunun əlinə. Dişimi niyə? Kimi öpəcəksən? Deyirəm, Akürəkən. Əgər sarışqalarımı ütləmirsə, belə parım mən ütüleyim, nə olar? Sarışqada dörü söhbət, bu evə girirəm elə bil ki, Nemeçki avçarqa gəlib üstümə. Başlayır məni iynəməyə. Başlayır məni iynəməyə, sonra lupa götürür, başlayır mənim üstümdə tük axtarmağa. Tük? Zər axtarmağa. Belə olmaz axı. Bunların işi çətin. Arba, danış da, sən də bir danış, sözcünən böyük kimi bu, nəyə gəlmişsin? Nə deyimi? Deyirsə, sarışqamı ütləmir. Hələ, sən də ay, sarışqada boğum səni! Hükümələ bəstirim, həm! Hələdir. Nə sarışqa? Düzəməli söz danışda. Göy, gəlib uşaqları barışdırmaq, sarışqa, sarışqa. Ay, Kürəkən. Bəli. Səbirli ol. Bilirsən mi, nətərdir? Ay... Deyirəm, bilirsən mi nətərdir? Da bilirsədim, sən niyə çağırdın bana bura? Dedən nətərdir? Mən qızımı qınamıram. Bu dəqiqə evlənmək üçün yaxşı kişi tapmaq da çətindir, o kişini saxlamaq da çətindir. Hə, yata ona sən. Mən qızımı qınamıram. Ata, mən bilirsən nədən şübhələndim? Nədən? Bu maşınında, barda çoxda, qarpızlı saqqız gizlədir. Deməli, sən bayraq meydanında maşını üzü dənizə saxlayıb kimlənsə oturursan ki, qarpızlı saqqız saxlayırsan da. Saqqız! Yoxsa nə inir saqqızı? Qaynata!
yemək yiyirsən, işə gedirsən. Ağzıma nəsə atırsan ki, xoş qoxu gəlsin, ha? Sən ağzıma heç nə atmırsan? Yox. Bu saqqızı da çeynimdə, ağzımıza da bir şey atmayaq, nə eləyək bəs? Çirikləyək bunu. Oo. Ha, buna da bulanmışım. Saqqız çeynirsən dava. Barbarı sovursan dava. Bu nə atar ağzımıza? Yox, dava sarışqa üstündədir kişi. Hayır. Tanıdasan sarışqa. Mənə bax, qaynana. Sən bir dənə sarışqanı qatdala. Qoy biri qırağa, bir dənə mövzuya gir, gör orada nə baş verir. Danış oğlum, danış görə nə. Qaynata, mənim sənə böyük hörmətim var. Amma mən sənin qızınla bir evdə yaşaya bilmirəm. Mən daha bezmişəm, mənim bu dəqiqə elə haldayam ki, bax, ağzımın bir tərəfi quruyub. Əlimi işlədə bilmirəm, elə bir dən vəziyyətdəyəm. Yəni, bu qədər qısqancıq olmaz. Bir yerdə restorana gedirik. Restorana yemək yiyib ağzımı silirəm salfetka ilə. Vay, götürdüm. Yeməyi yedim, ağzımı sildim. Düzdür? Sən yemək yiyib ağzımı silirsən? Yox. Və mən silirəm də. Sildim, attım. Attım. Absent də gəldi, götürdü, apardı. Gəlir absentin qabağını kəsir, deyir ki, ver o salfetkanı. Kimə nömrə ötürürdün çərək salfetka? Belə dərd olar. Belə dərd olar. Olmaz. Ay kürəkən, indi mənə qulaq as. Mənə qulaq as diqqətlə. Mən səni qınamıram. Bu vərə, anabala eyni adamdırlar, kürəkən. Ay kürəkən, bala anasını oxşayır. Bəlkə bu ondan da beş bətərdir. Ay qardaş, üç gündür düz kürəyimin ortası qaşınır. Ha. Al, day bu qapı üçüncü qalmadı ki, kürəyim ora sürtüm qaşıyır. Axıra getdim hamama. Aha. Kisəlisi məni belə kisəliyir. Bir də belə, ay müəllim, sizin bu kürəyimizin ortası kimsə çip yerləşdirir. Bu nə də? Ay ata. Bax! Ata, qoy mən deyim də mən nədən şübhələnmişəm əsas. Bu, heç vaxt ayaq dırnaqların tutmazdır. Buyur. Deyirdim ki, Araz, dırnaqlarımı tut. Dırnaqlar belə caynaq kimi uzanıb naskidən çölə çıxır. İndi hər həftə pedikurdadır. Dırnaqlar tutulur, daban təmizlənir, kremli mas... Heç mənim dabanlarım pedikur görmür, Araz hər gün pedikurdadır. Ha, dırnağımı da tutmayayım. Dırnağımı tutmayayım. Mən nəyəm qadınam, nəyəm dırnağımı tutmayayım. O, qəribə adam sizdir. Tut da. Tut. Yaxşı, dırnaq... Qarada, sən dırnağımı tutmursan. Yox. Sən heç nə eləmirsən də? Eləmirəm, eləmirəm. Bir qulaq az. Araz, qoyduq. Dırnağı qoyduq bir qırağa. Corab, maske. Həmişə 50 qəpiklik belə uzun coraflar olur. Ondan geyinirdi, dartıb çəkirdi, qoyurdu ürəyinin başına. İndi 2 manat 50 qəpiyə iyili coraflar geyinir. Niyə? Deməli ki, bu ayaqqabısını haradasa çıxardır. Kombin eləyir, bir saat evdən çıxmır. Görün, bu şalvar bu köynəklə gedir, bu ayaqqabı... Ə, Araz, sən sportivliklə Lakirovun ayaqqabı geyinən adam olmuşsan. Görün sən mənim gülümü qaynana, qaynata. İndi bu nəyin kombinidir? Naskisin də indi qısa geyinir, krasovkadan çölə çıxmasın. Ayağının əti görsənsin. Mən bilmirəm, məni giş yerinə qoyma, Araz. Mən tutacam, sübut eləyəcəm ki, mən yalan demirəm. Hə, yaxşı olun, yekə adamlarsınız. Bəs, nə gülürsən, Araz? Dayan görün. O çipi niyə mənim kürəyimin ortasına qoşmursan? Məni güdürsən, hara gedirəm, haradan gəlirəm, hə? Başa düşmürəm, əkə bilib güdürəm, yaxşı bilib güdürəm. Əlim sən, güdürəm səni. Görüm, hala gelib, haradan gəlirsən. Az, mən tıram. Mən tıram, mənə navigatoru qoşasam. Hə? Hə? Nədir? 1700 pensiya alırsan. Bilmiyim ki, hala xərcləsən. Sağa sola, güdürəm səni. Bir dəqiqə deyəm. Sən nə gedəsən? Sənin gözündən gəlsin. 1700 manatdır mən gətirib sənə vermirəm. Mənə deyirsən gözündən gəlsin, hə? Mənə deyirsən gözündən gəlsin. Ay, kürsən başva olsun elə. O gün güdmüşəmə səni. Diş həkminə danışanda hamısını eşidirdim. Həkmə deyirsə protesi çıxar, tolla. Mənə diş ək, diş ək. Ay, köftar, nə edirsən bu yaşdan sonra dişi? Sən bu yəni
yemeyin? Hı? Niye yemeyin? Azamet dalı tarpasın da. Sözümü de, ha? Hadi. Yedey, yedey. Gidiydi yemişsen de mırık dişlerinle. İndi de aktarırsan. Nasıl aktaramaz? Az ben diş koyacağım bana. Ha, koydur da, koydur. Yaxşı dişi başa düştün. Deyirsən ki, binir ilə, binir ilə. Ah, bak ol. E, kimin üstüne güləcəksən? Ha, kaftan. Ha, koca kurt. Bu yaşdan sonra kimin üstüne güləcəksən? Kaynatam. Kimin dişlerini göstereceksin? Ay, mama. Başına et alın be! Basın! Basın! Kaynatam. Bir dakika ya. Ay, ana balina. Basın! Sen beni bezdirdin. Ben sabah gedirəm, məhkəməyə boşanıram. Kardeş, boşanıram. Boşanmayalım. Boşanıram. Yani laf hele. Laf hele. Laf hele. Laf hele. Laf hele. Biz boşanırız. Orada da bilmiyorum. Boşanmayalım da. Boşanmayalım. Sen, sen, sen. Sənə şükür. Allah, mən sənin qədri bilməmişəm. Sənə şükür. Yenə biz dalaşırıq. Dilavar, yenə bir dil tapırıq. Bunlar boşanmasın. Yaşlı vaxtında ayıbdır. Gedək bunlar. Bunu istəyirdim, bax, sənə görə boşanırlar. Gəl, gəl bir dənə. Gedək qoymaq onları. Gəl, mən. Bir dənə mən, bir dəqiqəli tez bir dənə yaxalarım, köynəyimi dəyişim, gedək. İki dəqiqəli podiyyəzə çıxırsan, kimi özünü göstərirsən? Çinmirəm, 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 yürək, çinmirəm. Bacı, uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa, bir-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İZE nəşriyyatının bir-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyində onların hərəsindən 3 dəstə yığın. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Şassi mağazalar şəbəkəsi, Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi. Mənim vaxt, deyirəm, bu gətirdiyim mal keyfiyyətlidir. Bizim bu malın keyfiyyətinə söhbət yoxdur. Aha. Mən Relmar qrupun əməkdaşıyam. Şəhərdə gördüyünüz nə qədər yaxşı bina var, ha? Onların qapıların, pəncərlərin hamısını biz quraşdırırıq. Bir qram səs eləmir. Aha. Cam balkon, giotin, hebeşebe. Bunlar deyəsən ciddi şirkətdir, nəsə buna fırladamayacağım. Yenə obrlar gəlirdi, deyirim ki, bəyənmirəm. Çıxırlar, gedirdilər, mal da qalırdı məndə. Nə eləməlim, pəncərəni eləyim? Heç nə, quraşdır. Görüm nə fikirləşirəm. Bax üstə. Bu tikodur. Bəli. Onları götürüm. Onlar. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyir, bu bütün dükanlarda var. Var. Doğrudan. Dostlar, tıklayın, tıklayın ekranı. Kaynanaya bak, kaynana şir atır. Kaynana şir atır. Sağ ol kaynana. Ne olur bacan cire, ne olur? Hadi şirin biri de geldi, ne olacak? Ha? Suda gelmir, filtrede harap olup. Bala, karnının ağrısı, Slavyanka. Gedəbəyin bulaqlarından yığılan mineral təbii su. Hı? Çok alardın da, bəs sabah ne içəcəyik? Sabah sen görəcəyik, gəlib çatdıracaqlar. Çatdırılma da var. Bəli. Aa, nə gözəl. Onda sən belə elə, bu sulardan bir-ikisini apar, get mətbəxtə çayını doldur, qəşəng çay dəmlə, çay içim. Yaxşı.